Ömer'i Sade'ni karşılayın! Bəli, İlşad Əlizadə Grand Prix'nin en genç idmançısıdır. Bu da kifayet kadar maralı faktor aslında. Belə yarışlarda bir qədər təcrübə də yəqin ki, önəmli faktor. Çünki çıxış etdikcə yarışlarda təcrübə topladıqca, yaş artdıqca daha puxtələşirsən. Amma İlşad Əlizadə ötən həftəki görüşü ilə göstərdi ki, yəni, hazırdır bu turnirə sanki. Bəli, bəli. Onun məşqçisi Nati Quliyev. Yedirəməsindəki dünya çempiyonu Evmadan 2011-ci ildə və Sambo üzrə Avropa çempiyonu demişdi ki, bu uşaq indi hazırdır böyük döyüşlərə, amma ki IFL-da özünü mütləq sınasın. Biz də razılıq verdik. Şuşa İdman Klubu təmsilçisi indi də qəfəsdədir. Bəli, bir qədər sonra biz Elşad Əlizadənin döyüşünü izləyəcəyik. Turnirin ən gənc iştirakçısıdır o. MMA idmanı ilə məşğul olur. Maraq isə jiu-jitsu-dur və gün ərzində 2 saat yarım məşq etdiyini bildirib o. Bəyəndiyi idmançı Tofiq Musayevdir. Və bu idmançının əsas uğurları 2 dəfə Dünya Kubokun sahibi olub. Azərbaycan çempionu Şuşa İdman Klubundandır Elşad Əlizadə. Hal-hazırda qəfəsə daxil olunur. Qeyd edelim ki, stili dəyişdirib, keçən döyüşdən başqa bir stillə çıxır döyüşə Elşad Əlizadə. Və onun rəqibi. Üsal Mirzəyev olacaq onun rəqibi. O da 18 yaşlı uşaqdır. Bəli, o da 18 yaşlı, amma arada belə deyək, ay fərqi var. Bəli, bəli. Və Akuladır onun ləqəbi Üsal Mirzəyevin. Özünü Akula kimi göstərdik keçən döyüşdə, həqiqətən. Vüsal Mirzəyev də artıq gəlir qəfəsə tərəf. Vüsal Mirzəyev, onun şəxsi məşqçisi Hacı Hüseynovdur. Kumiri Tofiq Musayevdir bu idmançın və maraq göstərdiyi idman növləri isə kabir, boks və karatedir. Hüseynov Fight Club bu klubun təmsil edir Vüsal Mirzəyev. Bəli, baxmayaraq ki, kabir, boks, karate ilə məşğul olur və maraqlanan bir idman növləri məhz karate kickboxing yazıb. Keçən döyüşdə 9-cu dəqiqədə, demək olar ki, döyüşün axırında boğucu fərdlə döyüşü qutarıb. Və biz indi 2 gənc idmançını döyüşünü izləyəcəyik. Bu da kifayət qədər maraqlıdır. Yarışın ən gənc iştirakçıları Elşad Əlizadə, Vüsal Mirzəyev. Məhz belə uşaqlardan Tofiq Musayev, Nəriman Abbas kimi uşaqlar gəliblər, gəlib çıxırlar beynəlxalq arenaya. Bu Grand Prix'nin, biz bu Grand Prix ona görə eləmiş ki, belə uşaqları... Məqsədi turnirin məqsəd. Təbii ki, əsgərlər arasında yarışdır, amma burada artıq biz kifayət qədər potensiallı idmançıları gördük, onların bacarığına şahid olur və qarşıdakı yarışlarda artıq onları biz həvəskərlər yox, əsl belə deyim, böyük turnirlərdə də izləyə bilərik. Həm də onlara göstərdik, ümumiyyətlə, peşəkar nə deməkdir, məsuliyyətdir. Bütün Azərbaycan, bütün MMA həvəskərləri izləyirlər. Onlar özü necə aparırlar, onlar neyinirlər. Əlbəttə ki, adi yarışlarda çıxanda cəmat, canlı yayım olmur, adam bunu görmür. Çəkim ərasimləri var, ya bütün onlara hazır olmalı lazımdır. Bəli, bəli. Ümumiyyətlə, əsas odur ki, davranış, özü necə aparmaq lazımdır qəfəsinin içində. Bu, gələcək üçün çox yaxşı bir təcrübədir. Elşad Əlizadə və Vüsal Mirzəyev arasında o döyüş indi başlayacaq. Artıq hər şey hazırdır və referi döyüşə start verir. Bəli. Başlayan kimi ayaqla biz Elşad Əlizadənin zərbələrini görürük. Bəli, side low kick Elşad Əlizadə tərəfdən. Və indi take down, birinci take down. Artıq belə görünür ki, döyüş gedəcək və görək burada əsas məsələ aşağıda olan idmançı əllə ilə tutaraq rəqibin ona dəqiq zərbələr indirməsinə mani olur. Bəli, hal-hazırda full guard mövqəni biz görürük və bu aşağıda olan idmançı üçün yaxşı bir fürsətdir, hansı bir fən eləmək.
Ama yukarıdaki idmançı elbette ground and pound vurmak çalışacak. Zərbə endirmək yuxarıdan. Çünki yuxarıdan zərbələr çox dəhşətli olur. Elə də üstünlüyü yoxdur yuxarıda. Bəli, yox, yox. Maçın, yəni o fürsətə yələnə bilməyib ki, zərbələr vursun. Bəli, rəqibinə. Bəli. Mən keçən dəfə demişəm də, full guard. İndi boğucu fəndi eləməyə çalışır. Vüsal Mirzayev. Həm də özünü çox belə sərbəst aparır. Hər ki, İdmançı belə deyək, bir-birlərlə zərbələr vurmağa çalışırlar, amma referi izləyir vəziyyətə, əgər heç bir xüsusi dəyişiklik baş verməsə. Biz buradan görürük ki, Vüsal Mirzayev ayaqları bağlayıb və imkan vermir Elşad bu vəziyyətdən çıxsın, rahat çıxsın. Bəli, burada əsas məsələlərdən biri rəqibi kifayət qədər tutmaq, onun qollarına mane olmaq, zərbə vurmağa. Və hələ ki, buna müəssər olur. Bəli, döyüş. Tam təmkinlə keçir. Agresiv hərəkəti görünmür. İdmançıların ikisi də parterda işləməyə istəyirlər. Çünki mən görmürəm ki, məsələn, Elşad ayağa qalmaq istəyir. Ya da Vüsal özünü çox pis hiss eləyir bu vəziyyətdə. Ona görə məncə elə döyüşün bu raundun axırınacan biz parteri izləyəcəyik. Adətən belə olduqda nə qədər referi imkan verir ki, bu vəziyyətdə döyüş davam etsin? Aktiv olmaq. Bəli, aktiv olmazsa referi qaldıracaq ikisini də ayaq üstünə. Amma ki, aktivliyi göstərirlər də, ona görə belə az yaşında belə yumrular atırlar, aktiv olsunlar. Və hazırda Vüsal Mirzayev İzakir çox fənni eləməyə çalışır, çox çətin bir fənni. Dünyada ən məşğul olan idmançı bu fənni işlədən Aleynikdir, Rusiya döyüşçüsü. Həmişə bu UFC-də 3 dəfə ya 2 dəfə bu fəndən istifadə edib. Və gecənin döyüşçüsü kimi təyin olunur. Artıq saniyələr qaldı birinci raundun başa çatmasına. Və ilk raund yekunlaşır. Bəli, biz takedown görmüşük birinci raundda. O deməkdir ki, bir az üstünlük var idmançıların birində. Belədir ki, döyüş bərabər olur məncə. Birinci raund bəli, elə bir xüsusi hər hansı bir idmançının üstünlüyünü qeyd etmək olmaz. Bir qədər bərabər keçdi və biz təkrar qadrları izləyirik. Burada artıq takedown, bəli, Elşad döyüşü parterə salır. Parter vəziyyətində davam etdi. Onun üçün bu müsbətdir. Namik Sevdamov da bizimlə birgədir. Parter vəziyyətində idmançıların çıxışını necə qiymətləndirirsiniz? Yəni, bizdə hələ bir ki, parterdə orada baraza aralaşma olubsa, orada yumruq zərbələri ilə vura bilər. Aşağıdakı rəqib donanı qucaqlayır ki, bəzi aralaşsa yumruqla, o gün çox boşluq bıraxmaq olmazdı orada. İkinci raund bəli, bir qədər sonra başlayacaq. Elşad Əlizadə və Vüsal Mirzayev arasında olan döyüşdə biz 4-də 1 final vəsiyyə qazanan növbəti idmançının adını biləcəyik. Bir qədər əvvəl Mehdi Eyvazov artıq 4-də 1 finala vəsiyyəni təmin etdi. Qısa vaxt ərzində öz görüşünü qələbə ilə başa vurdu Mehdi Eyvazov. Birinci raundda boğucu fəndi uğurla yerinə yetirərək Elşad Əlizadə ilə Vüsal Mirzayev arasında olan görüş də bəlkə də 3 raund davam etdi. Ola bilər, amma görürük ki, döyüşçülər öz game planından, öz taktikadan riayət edir. O, yaxşı yumruqla zərbə vurdu. Və indi sanki qarşılıqlı zərbələr var idi hər iki idmançıdan. Vüsal Mirzayev dövsünə göstərir, agresiv. Bu da əsr güləş fəndi idi. Bəli, döyüş tərzdən partera keçdi. Və full guard, tam müdafiə. Təzdən Vüsal Mirzayev fikir verirsə, bu vəziyyətdə yaxşı müdafiə oldu. Çox çətin bir fəndi. Vüsal Mirzayev fən eləmək istəyir indi. Ağrıdıcı fən. Görürsünüz, ayaqlarla bağırsaqları sıxmaq istəyir, çalışır. Buna dözmək də var. Bir moment biz gördük ki, Elşad dözdü. Və artıq ikinci dəfədə biz fikir veririk ki, Vüsal Mirzayev aşağıda olu-ola çox yaxşı müdafiə qurur. Yəni, demək olar ki, Elşad Əlizadə onun başına, üzünə doğru dəqiq zərbələr vura bilmir. Yəni, fəni eləməyə çalışır. Maraqlı bir məqamdır. Heç gözləmirdi ki, belə fən ola bilər həvəskar döyüşündə.
Biraz çətin ama bu fəndi etmək. Yəni, kənardan baxanda da görünür ki, buna nə qədər güc lazımdır ki, bu fəndi yerinə yetirə biləsən. Biz gördüyümüz kimi çox özünü sərbəst aparır Vüsal Mirzayev partırdı. Və problemləri yaşamır. Belə yüngül baxımdan zərbələr böyük bir zədəliyir adamı. Hətta qüvvətli olmasa belə. Bəli, qüvvətli olmasa da zədəliyir. Elşad Əlizadə isəndi bundan istifadə edərək təbii ki, rəqibinə zərbələr vurmağa çalışır. Çünki üstədir, müəyyən üstünlük qazanmağa çalışır. Və referi də idmançıları aktiv olmağa səsləyir. Demək olar ki, birinci raunddakına oxşar bir döyüş izləyir ikinci raundda da. Bəli, mən maraqlı ki, döyüşçülərin ikisi də barterda qalmağa xoşlayırlar. Mən elə görürəm. Bəli, ayaq üstə demək olar ki, o qədər də davam etmədi. Doğru cəmi bir neçə saniyədən sonra artıq parterə keçdilər. Bəli, gördüyümüz kimi Amil zamok bağlayıb, lock, leg lock ki, döyüş keçməsin yuxarı ayaq üstə. Onun üçün yaxşıdır bu vəziyyət və biz görmürük ki, Şad Əlizadə də hərəkət eləsin, çünki qalxmağa. O deməkdir ki, belə bir mövqe qorxu normal. Kisini də qan edir, kisini də razı salır sanki. Uşaqlar özünü aktiv biraz göstərməlidirlər. Artıq 13 saniyə qaldı ikinci raundda. Beləcə görünür ki, başa çatacaq. Bəli, son saniyələrdir ikinci raundda da. Birinci raundun oxşar oldu bu görüşdə və eyni Vüsal Mirzayev müdafiəni yaxşı qurdu. Elşad Əlizadə üstə o qədər də dəqiq zərbələr indirə bilmədi. Mən deyərdim ki, ikinci raundda birincinin demək olar ki, oxşar oldu. Bəli. O deməkdir ki, döyüşçülərin güclü tərəfləri ayağın üstə vuruşmaq deyil. İkisi də çalışırlar parterdə öz qalibini qazanmaq. Bəlkə də bu, belə deyim, döyüşün taliyi üçüncü raundda həll olunacaq. Yəni, üçüncü raundda kim daha o fəallıq göstərərsə, kim daha aktiv olarsa, hakimlər yəqin ki, ona qələbə verəcəklər. Keçən döyüşlərə baxanda biz bara düşürük ki, döyüşçülərin hər ikisi də 3 raund döyüşə bilərlər. Çünki Elşad da 3 raund vuruşub, Vüsal da 3 raund vuruşub. O deməkdir ki, onların təcrübəsləri var artıq 3 raund vuruşmaq. İndi əsas trener məşqi nə deyir ona qulaq asmaq və plana riayət eləmək. Çünki 3-cü raund həll edici bir raund. Bəli, artıq qalib 3-cü raunddan sonra müəyyənləşəcək. Bu artıq həll edici bir məqamdır və görək son 3-cü raundda Elşad Əlizadə ilə Vüsal Mirzayev özlərini necə göstərəcəklər? Bəli. Bu son iki raund ərzində təhlükəli hərəkətləri biz görməmişik. Nədə ki, dəhşətli zərbələr. Baxaq, üçüncü raund nəyi gətirəcək? Bəli ki, idmançı da sizin də qeyd etdiyiniz kimi parterdə işləməyə üstünlüyü verir. Yəqin ki, üçüncü raundda da belə olacaq. Başladı artıq üçüncü raund. Bədənə zərbə. Nə baş verdi? Nə baş verdi burada? Amma... Qurşaq nahiyyəsinə zərbəsi zərbə oldu. Gözəlməz bir zərbə oldu. Bir dəqiqə fasilə olunacaq. Ya da mən... Adətən belə olduqda fasilə verilirmi? Bəs nəyə görə Elşad köyünə geyin? Mən də maralı gəldi, yəni döyüş dayandırılıbmı, amma... Gəsən... Bir də bax təkrara. Yox. Bu, bədənə doğru zərbə oldu. Amma əlini də sonradan yerə çırptı, bir daha baxaq. Bəli, bədənə zərbə idi. Qabırğasına deyəsən. Bəli, qabırğasına zərbə. Qabırğasını tutdu və bu isə deməkdir ki, bəli. Çox güclü bir zərbə olmuşdur. Elşad Əlizadə bu qüvvətli ayaq zərbəsi ilə qalib gəlir və növbəti mərhələyə vəsiyyə qazanır. 4-də 1 finala yüksəlir Elşad Əlizadə. 3-cü raund qeyd etdiyi 50-cidir, amma 3-cü raund sona qədər davam etmədi. Bəli. Nəzərə alaq ki, 2 raund parterda keçirilib. 3-cü raundda məhz ayaq üstə güclü, qüvvətli bir zərbədən sonra rəqibini nakauta saldı. Və ikinci qalib. Bəli, ikinci qalibdir. Artıq Mehdi Eyvazovla səhv etsək görüşəcək o 4-də 1 finalda. 3-cü raundun 11-ci saniyəsində hakim
döyüşünü uyandırdı. Ve